Cemil Bakı'ya niye gidip? Cemil kimdi? Elnur'un dostun deyirəm də. Xalan oğlunun yanında gələn gədə. Hə, Cövdət. Hə. O niyə gedib? Nə vaxt gələcək? Ümumiyyətlə. Gələcək, qayıdacaq. Dəqiq yadımda deyil, amma deyəsən dedi dədəsi xəstədir. Qayıdacaq? Hə, büyünə sabaha gəlməlidir. Onun dədəsi zadı xəstə deyil. Qarının sancısı başqa şeydir. Qızıllarımı satmaq aparıb. Ayna, sən nə danışsan, Evdən sinə bəndim yoxa çıxıb. Bir o yoxdu, bir də bir üzüyüm var idi. O. Evimizə o gədədən başqa yad adam girməyib. Ay, ana, elə şey olmasa, arasa qoyursan yadından çıxıb. Deyirəm, o götürüb. Gələn kimidir, necə götürüb, eləcə də qaytarıb qoysun yerinə. Yoxsa polisə verəcəm. Ay, ana, başından dönüm, elə şey olmaz. Atam bilməsin. Xalan oğlundan gəlib. Ona deyil, səs-küy çıxmamış, qaytarıb gətirsin. Ay, ana. Fəxri! Ondan başqa heç kim götürməz. İyi, ay, ana, başına dönüm, mən daha... Xalan oğluna da de. Deməsən, özüm deyəcəm. Vəssalam, söhbət bitti. Maşınını sür. O gedə ola bilər, qayıtmasın. Zəng elə telefonla de. Dediyimi de.